Sevməyin günü və tarixi olmasa da, bir çoxları 14 fevralı sevgililər günü kimi qeyd edir. Paytaxt sakinləri bugün necə keçirir? Nə bilim, aydı yəni, mənim üçün elə bir önəmi yoxdur yəni bugünün. Bir-birlərini sevsinlər, bir-birlərini arxa olsunlar. Bu dünya biraz çətindir, enişi var, yoxuşu var, əllət top. Bir əl atdınmasınlar ancaq. Valla bugün mənim üçün çox gözəl bir gündür, yəni çox mutluyam. Yaxşı ki varsın. Həqiqdən yaxşı həyatımda var, çox xoşbəxtəm, yəni çox sevirəm onu. Yəni sevin, sevinin deyirəm ancaq, yəni başqa heç bir şey. Sadəcə yemək yedik, çıxdıq gəzdik, hava alırıq sadəcə. Deyirəm sevinin, sevin, yəni bir-birinizin dəyərini bilin, qədrini bilin. Hər gün klasik olmasın, yəni hər gün sevmək lazımdır, bir gün deyil. Xanım da yoldaşım da artıq 5 ildir birlikdəyik. Bizim üçün bugün bir özelliği yok, her gün özelliği bizim için. Sevip evlensinler, bir uşaqlar olsun, ömrün sonuna kadar hoşbaxt yaşasınlar. İnşallah herkes hoşbaxt olsun öz sevdiğiyle. Allah sevenleri hamısı hoşbaxt eləsin, bir yerde olsunlar. Birbirinizi sevin, sevin, sevilin, həmişe hoşbaxt olun. Daim bir yerde olsunlar. Çok geçer bir gündü aslında. İki tane birbirini seven insanların bayramlarıdır. Ümid edirəm ki, herkes yani bu sevgililer günün axırında yaxşı keçirdər ve birbirleriyle olan münasibet daha da möhkəmlənir. Qədrini bilsinler, əzizləsinler, hayat qısadır. Ne kadar ömrünüz, cavanlığınız imkan verir, bir-birinden mehriban olsunlar. Sevgililer yan belə təbrik edirəm. Yani daha da gözəlliklərə bundan sonra. Ama sevgili olmayanlara, ayrılanlara da ne bileyim, Allah səbir versin. Ona ne demek istiyordum? Son görüşdə artık ayrılaq dedin. Ne bileydim, xəyanətkar birisən. O gün səni gördüm, çox xoşbəxt idin, yanında yoldaşın əlində körpən. Sən mənə yox özgəsini seçəndə, mən artıq sevgimi qətlə yetirdim. Sən özgə evinə gəlin köçəndə, mən onda özümə nifrət edirdim. Yoxdur. Və sevgisi olanlara nə demək istəyərdiniz buradan? Bir-birinizə dəstək çıxın, sevin və nə deyim, aldatmayın. Belə. Bugün işdən çıxacaq, gedəcəm, yaxşı deyim, gül bağışlayacağım, bir də hədiyə olacaq. Gedib götürəcəm işdən, gedəcəyik, oturacaq bir yerdə.